Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusiyanın Ukraynanın Dnepr şəhərinin yaxınlığına zərbə endirilməsi nəticəsində eyni adlı rayonunun Podgorodeniski icmasında 20 nəfər yaralanıb. Oxu24.com xəbər verir ki, bu barədə Dnepropetrovski vilayətinin dövlət administrasiyasının rəhbəri Sergey Lisak bildirib. Onun sözlərinə görə ümumilikdə 17 nəfər xəstəxanaya yerləşdirilib. Yaralılar arasında 5 uşaq var. Onlardan 3-ünün vəziyyəti ağırdır.